Salam hörmətli podkast izləyiciləri. Bu sayımızda ali təhsil seçimmizin əmək bazarına uyğunluğunu müzakirə eləyəcəyik. Mövzula bağlı qonağımız isə təhsil eksperti Camran Əsədovdur. Camran bəy, xoş gəldiniz sizə studiyamıza. Və ali təhsil seçimi hazırda nə dərəcədə uğurludur və əmək bazarına uyğunluq necədir? Sinxronluq varmı sizcə? Təşəkkürün çox aktuall bir mövzudur. Qeyd edeyim ki, hal-hazırda Azərbaycanın 51 ali təsir müəssisəsində 187 min tələbə təhsil alır və bir qəbul ilində ali təsir müəssisələrinin bachelor pilləsinə baxmayaraq 50 minlərdən çox plan yeri var idi. Ümumilikdə 46 min nəfər Altəsə məsələn, Bakı qəbul pilləsinə qəbul olub son qəbul qətilində nəticə ətibarıyla bu gün Azərbaycanın ali təhsil müəssisələrinə məzun olmuş şəxslərin yalnız 42%i əmək bazarında ixtisas üzrə işləyir. Bu o deməkdir ki, keyfiyyət göstəricisi bizdə 50%-nin altındadır. Yəni bizim ali təhsil müəssisələrimiz əmək bazarının tələbinə və müasir standartlara cavab verən kadr hazırlamırlar. Ümumilikdə burada biz prosesi hissələrə bölsək, proses hardan başlayır? Birincisi iqtisadi seçimi ilə bağlı. Məsələn, ali təhsil müəssisələrinin ixtisas qrupları üzrə hazırlanan şəxslər bir çox hallarda ixtisas qruplarını özləri yox, valideynlərinin diktəsində seçirlər. Məsələn, kimsə olmaq istəyir elektrik mühəndisi, amma valideynin diktəsi yoxsa mütləq ciddi kompüter mühəndisi olsun və ya da hüquqşünası. Həmin şəxsin təbii ki, özünün bilik və bacarıqları buna uyğun deyil. Valideynin diktəsi ilə gedir, təhsili alır 3-cü qrupa hazırlanır və yekun nəticədə müvafik kesir bağını gücüyle toplayabilir. Yani bizim bu günleri emek bazarında Sabah'da taksi sürücülerimiz var. Yani Sabah'da diyen de sohbet aile tersiline gelir. Evet. Bugün Azerbaycan'da aile tersili vatandaşlarımızın sayı ümumi ölçe vatandaşların cam 17 faizidir. Bu günler Çin, Singapur, Canbı, ona göre inşaf edilir ki artık Ali tersil insanlar yenliği aktarışındadırlar. Mesela düzeldirler, icat edirler. Kimse oturup küçənin tinində gələndə söz atsın, gedəndə söz atsın, təsbəhfi verətsin. Çayxana da dəmlə vurmaq yerinə. Bu adam ali təhsildir və nəsə yaratmağa çalışır. Bu gün bizim ali məktəblərimiz, hətta nə qədər danışsaq belə bərbad vəziyyətdədir. Fərq yoxdur hansının deyisi. Siz universitetə qəbul olanda avtomatik olaraq 4 il geri düşürsüz. Çünki sizə 4 il ərzində köhnəlmiş biliklər verəcək. Ali məktəbi bitirən kadr işə qəbul olanda ondan elə bir biliklər, bacarıqlar tələb olunur ki, Üniversite onları vermir. Tesevvür edin bizim pedagoji iktisasları bitiren mezunlarımız, yani müellimlik iktisasını bitiren mezunlarımız, ortam tersi meşrablarına müellim işlemeyden ötürü, müellim imtihanına müvaffak nəticə göstərmədədir. Müəllim yanında yenidən hazırğa gəldilər. Tamam, müəllim. Mən gördüyüm qədərilə bu çox geniş mövzudur və bu sahədə ardıcıl olaraq indi biz ə, problemləri mən görürəm siz çatladığca. Bu sayda problemlər çoxdur. Və mən ibtidai mərhələdən başlamaq istəyirəm və burada ə, ilkin hər ilk növbədə bizim valideynlərin yanaşması ə, belə də daha çox təsir göstərir. Amma ə, mən ə, görürəm ki, özünüm faydələrin nəticəsində bilirəm ki bu dövrdə artıq o yanaşma həm uğurlu deyil, həm də biz siz dediniz kimi bu övladlarımızın belə deyək, hansı şəkildə onların istəklərini də qarşına keçirir və bu sonradan həm də əmək bazarında problemlər yaradır. Mən hələ ilkin mərhələni siz əslində tuturam. haqlısınız. Mən o məsələni e, xüsusən vurğulayım ki Bugün Azerbaycan abuturiyenti validenin ölümüş, üreğinde kalmış arzularını riyallaştırma bir metodu, üsulü ve vasitesidir. Bugün iktisası işleyenlerin sayı 50 faizin altındadır. Azerbaycan bugün abuturiyenti, şacirdi, meşreblisi, kalecide okuduğunu utandığından hiç kim istemir. Valideynler uşaqları ali məktəbə qəbul olmasa bunun böyük bədbəxtlik, umursuzluq kimi qiymətləndirlər. Ha bucə həmin şəxs anay pazana daha yaxşı statusa ola bilər. Yəni siz mütləq deyil ki, ali təhsil əsas peşə təhsili müəssəsinə gedin, zərciar olun, dürciar olun, xidmət sektoruna çıxın. Bu günləri valideynlər ixtisas seçimində çox ciddi baskı eləyirlər uşaqlara və bu da yekun nəticədə uşaqların arzusunda olmadıqı ixtisasa qəbul olmasında və yekündə Əmək bazarında o ixtisas üzü işləməməsinə gətirib çıxarır. İrəlasdığın bir məqamı var. Elə şəxslər var ki, heç ali təhsil almayıb, amma uğurlu biznesmendir. Nə marketinqdən başı çıxır, nə satışla bağlı təcrübəsi yoxdur, amma bunu öz təcrübəsindən sıfırdan başlayaraq satışın ilkin pillələrlərlə başlayaraq uğurlu biznesmənə çevrilə bilir. Yəni ali təhsil alıb, bunun üstündə, yəni hər hansı bir təhsil almır. Amma elə biz dediyimiz kimi ali təhsil alanlar da var ki, və yəni həmin tutaq ki, hazırda onun əldə etdiyi uğuru əldə edə bilmir. Təbii ki, ali təhsil alsa da kifayət qədər xarici universitetlərdə təhsil alsa da bunu əldə edə bilmir. Yəni bu həm də onun göstərir ki, təhsil çimində, e, siz necə düşünürsüz bu barədə? Təhsil seçimi ümumiyyətlə ali təhsil nə dərəcədə əhəmiylidir? Nəgə də biz müstəqillik verməliyik e, ta ki oğlanlarımız. E, Bununla bağlı məsələn dünyada kifayət qədər zəngin insanlar var ki, heç ali təhsil almırlar. Bəzən lotareyadır. Və ya hətta düşdüyün mühit buna təsir göstərə bilər. Məktəbə getməyəcəksən, ancaq bir bədbaxt mühitə düşəcəksən, narkotikə və ya hətta oğurluqlar digər cinayətlərə qarşı qoşulacaqsan. Hətta bu sözücük və hətta bu mühiddən asıldır. Mühit isə cəmiyyət formalaşdırır. Və biz uşaqlarımıza bunu deməliyik. Bütün sahələrdə işləyə bilərsiniz. Əgər bu ixtisas varsa, demə ona yuğun iş də var. Məsələ iş deyil, məsələ işçi olmaqdadır. Bu gün Azərbaycanla tam səmimiyyətlə deyirəm, iş problemi yoxdur, işçi problemi var. Yaxşı kadr tapa bilmirsən, mütəxəssis tapa bilmirsən. Yəni sizin ali təhsilli olmaqınız, sizin kadr olmağınız deyil. Ali təhsil yalnız olaraq bizə əlavə bacarıqları formalaşmağa imkan verir. Sizin dördüncü yıl üniversitede elde ettiğiniz bilgiler, verilir size informasiya, heç lazım değil sizlere emek pazarında. Evet. Benim özümün ben üniversitede öğrendiğim, heç bir bana lazım olmuyor. Eyni zamanda size de. Bir defa mezun olduğunuz üniversitede bir de... zan gelip çağırdaşdırsan, ben verdiğim bilgi lazım oldu mu? Yox. Azerbaycanın elə dövrat üniversiteleri var ki, mezunlarının 12 faizi cəmi üniversitede emek pazarında işleyebilir. Dövrat üniversitedir, özlərinin sinəsinə döyüləcək mənə mənə bax biz gəldik o məsələnin üzərinə ki, əmək bazarı ilə ali təhsil arasında əlaqə yoxdur. Və bu birinci keyfiyyət. Sonra gəlirik kəmiyyətə, say məsələsinə. Ay qardaş, bu illərdə müəllim işə qəbul imtahanına 61 min nəfər sənəd vermişdi. Onların cəmi 8 min işə qəbul edildi. Bizim zətn 53 min əlində diplomlu işsiz müəllimimiz var da, sən bu illə niyə müəllimliyi ixtisasına qəbulyata keçirsən? Yəni əmək bazarının ehtiyacız və tələbin nəzərə alması. Aydındır. Eee, tamam belə e, maraqlı söhbətimiz alındı düşünürəm. Mən istəyirəm qısacə olaraq, yekun olaraq e, ümumi işdə e, problemləri sadalayaq və bundan çıxış yollarına gedək. Bilirsiniz, bizim ən ciddi problemimiz kadr, eee, belədiyyə hazırlanması üçün məktəblərin rolunun olmamasıdır. Birinci bizim problemimiz Abituriyentlərə və şagirdlərə iqtisad seçimi ilə zamanı düzgün məsləhət və məlumatlar nəparılmamalıdır. İkinci, ali təhsil müəssisəsinə qəbulda biz 15 müxtəlif ixtisası seçməyi, 1000-ə bir yaxın olmayan ixtisasa seçməyə icazə veririk. Amma mən deyirəm ki, misal üçün siz olmaq istəyirsiniz tarix bağlı. Ancaq tarixdən imtahan verin, ancaq ona gedin söyməksiz yoxuşnas ancaq ona seçin və ona imtahan verin. Yoxsa 15 də nə müxtəlif qısa seçməməli. Ali təhsildə problemimiz kadrların əmək bazarının tələbinə cavab verməməsidir. Artıq əmək bazarının işlətməliyi biz bullara. Biz məzunların diplomlarına etibar etməli, etimad göstərməli, amma baxmalıcız onlar həqiqətən də mövcud biliklərə yiyənlə bilərmi və universitetlər bir də de deyirəm işə götürənlərlə, yəni əmək bazarının əlaqəli də məndici Mən sizə necə qaldı hazırlayım ki, siz onu rahatlıqla götürə biləsiniz. Hesab edirəm ki, problemlər və həlli yolancaq belə ola bilər. Eee, Cəmal oğlum, çox sağ olun bu maraqlı söhbət üçün. Növbəti podkastlarda görüşmə ümidi ilə hələlik.